Uşaqlar, bu gün sizlə keçəcək biz nəyi? Valentlik və oksidaşma dərəcəsini. Uşaqlar, rabitə dərsinin belə deyək də əlavəsidir. Ancaq normalda 8-ci sinif dərsliyində belə deyək, rabitə ayrı bir bölmədir. Oksidaşma dərəcəsi, oksidaşma reduksiya reaksiyaları artıq ayrı bir qoldur. Ona görə də biz o dəfə testləri bir dəfə işlədik. Növbəti dəfə isə oksidaşma dərəcəsi və valentliyə bağlı suallar seçəcəm, onlara baxacaq dərsdə. Ev tapşırığı olaraq test verməyəcəm. Yaxşı, dərsdə baxacaq. İndi başlayaq görək nədir bu valentlik, oksidaşma dərəcəsi nədir? Əvvəla, məsələn, burada fidanın adını çəkim. 11-cilərimizdən bir dənə fidan burada. Başqa kimdir 11-lərdən qoşulan? 11 və 10. Fidan burada. Görürsən, Gülay da qoşuldu. Gülay bir dərsdən çıxıb o birisinə qoşulur. Havaldır. Yaxşı, başqa 11-ci sinif yoxdur da. Ona görə ən çox onların adını çəkəcəm. Çünki onlar bunu dəfələrlə işləyiblər. Onlara sual verə-verə sizə izah edəcəm. Digər uşaqlara diqqətlə qulaq asın. Əvvəla soruşum görüm planşeti mən belə düz qoymuşam. Rahat görə bilirsiniz, yoxsa çevirməliyəmmi? Görün, rahat görürsünüz. Aha. Deməli, toplunu işləyən uşaqlar bilir ki, burada bəzi nəzəri yerləri var. Çox da vacib deyil. Bir dənəsinin altına xətt çəkirəm. Yəni, buranı bütün oxumağa ehtiyac yoxdur. Yaxşı. Nəyi biləcəksiniz? Bax, valentliyin tərifi nədir? Valentlik bir element atomlarının özünə müəyyən qədər başqa element atomlarını birləşdirmək qabiliyyətidir. Qalanı söz yığınında oxumağa ehtiyac yoxdur. Aydınmı? Bunu necə başa düşək uşaqlar? Məsələn, deyirəm, baxın, nədən danışaq tutalım, yazaq fosforu. Fosforun dövrü qanun dərsini keçən uşaq bilir ki, sıra nömrəsi neçədir? Ən azından 10-11-lər bilir də, fosfor neçənci xanada oturur? 15. Ay, sağ ol, 15. 15-i də açanda 3S2, 3P necə olur? 3. Necə? 3P. Kimdir suallara cavab verən? Aygül. Aha, bizim 8-ci sinif şagirdimiz Aygül 3S2, 3P3 olur. Və burada uşaqlar kvadratların içərisində göstərəsi olsam, 3S2 yuxarı aşağı, 3P3-də də necə çəkirəm Aygül? Hamısı yuxarı. Aha, 1, 2, 3. Görürük ki, fidan, bunun, yəni fosforun neçə dənə tək elektronu var? 3 dənə tək elektronu var. Bu fosfor, bax, tək elektronu 3 dənədir də. Hətta nöqtələrlə göstərəsi olsan, bax, aşağılardan biz çəkim, fosfor çəkirəm. Cütü var, cütünü, nə bilim, buralardan qoyaq cütünü. 3 dənə təki var. Təklərin də birini bura qoyuram, birini bura qoyuram, birini bura qoyuram. Aha. İndi uşaqlar, bu məsələn özünə hidrogen birləşdirmək istəyir. Rabitə yaratmaq istəyir axı. Rabitə yaradanda, biz rabitə dərsini keçdik, bundan qabaq rabitədən danışmışıq. Bu, özünə hidrogenlə dostluq əlaqəsi yaradanda, bir hidrogen bunun, belə deyək də, bir təkini doydurur, o biri hidrogen burasını doydurur, Gülay, bir hidrogen də bu tərəfdən doydurur, elə deyilmi? Deməli, belə çıxır ki, yəni fosforun burada valentlik imkanı 3 dənədir, pH3 formasında. Amma elə birləşmələr ola bilər, fosfor 5 valentli də ola bilər. Bu nə ilə əlaqədardır? Yenə bundan qabaqki bölmə, bilirsiniz də, dövrü qanun bölməsidir. 8-ci siniflər də keçiblər. Fosforda həyəcanlanma ehtimalı var. O da necə izah edirdik? Bəlkə Aygül yadında qalar. Aygül bizim uşaqlar 8-ci sinifdə olimpiyada, yəni yer tutmuş şagirdlərimizdən biridir. Ona görə biz onun həyəcanlanmanı falan keçmişik. Əslində, onların kitabında yoxdur həyəcanlanma. Yəni, bəlkə növbəti siniflərdə salarlar. Biz əlavə məlumat vermişik. Tamam. Bax, D-də də 5 dənə xana var. 3, deməli 1, 2, 3, 4, 5. Həyəcanlamanı istəyirəm Gülay desin. Gülay, burada həyəcanlanma nədən nəyə istirayış olacaq? Həyəcanlanma nədir? Burada S-dən gəlir. Həyəcanlanma nədir? Məsələn, cüt elektronun boş orbitallara dolması deməkdir. Bəli, həyəcanlanır uşaqlar. Oradakı cütün bir istəyir, gəlir bura keçir. Bax, fidan, görürsən, niyə fidanın adını çox çəkirəm? O 11-ci sinif şagirdidir. Aşağı siniflər nə qavrasa, qənimətdir də baza yığılır. Çünki onlar dərindən bilmirlər bu hissələri. Aha, deməli, burada fikir verirsiniz, artıq həyəcanlanandan sonra 1, 2, 3, 4, 5 dənə təki olur. 5 dənə təki olduğuna görə fosfor birləşmələrdə elə vaxt ola bilər ki, 5 dənə atom özünə birləşdirə bilər. Aydın 5 dənə, belə deyək də, element elektronunu birləşdirə bilər. Aydındır mı? Belə çıxır ki, valentlik nisbi anlayışdır. Bəzi elementlər var ki, onlar sadəcə sabit öz valentlik imkanını qoruyur. Çünki nə həyəcanlana bilmir, nə həyəcanlamağa ehtiyacı olmur.
Bəziləri isə dəyişən variantlı ola bilər. Sizin isə əsas öyrənməli olduğunuz məqam Nərgiz. Nərgiz, burada sən birinci olaraq valentliyin tərifini bilməkdir ki, valentli element atomunun özünə başqa atomları birləşdirmək xassəsidir. Bir də sabit valentli və dəyişkən valentli elementləri tanımaqdır. Təbii ki, dəyişənlər çoxdur. Öyrənmək biraz zaman alır, biraz praktika alır. Məsələn, aramızda bu il 9-u bitirənlər varsa, məsələn, Nərgiz 9-u bitirib, Leyla burdansa 9-u bitirib, bu tanıdıqlarımdan da dərs keçdiyim uşaqlardan. 9-u bitirən uşaqlar bilir ki, biz başladıq, nə öyrəndik? Məsələn, kükürdü öyrəndik, kükürd dərsinə dedik ki, kükürd 2, 4, 6 olur, fosforu öyrəndik, 3, 5 olur dedik, azot dedik, 3, 4 olur, məsələn, dəmir 2, 3 olur. Bunların səslər var, uşaqlar bağlayın. O görüm kimi səs açıqdır. Aygül səsini bağlayıram hələlik. Aha. Bu il 9-u bitirən şagirdlər bilir ki, məktəbdə hər bölməni keçəndə, məsələn, azot bölməsini keçəndə geniş danışdıq və hər dəfə dərsin başında onun valentliyi qeyd edilirdi. Yəni 9-u bitirən şagird, bu ilki 10-lar, 11-lər təbii ki, bu cədvəli öyrənəndə nisbətən aşağı sinif şagirdlərə nisbətən daha yaxşı öyrənəcəklər. Çünki bunlar bir il ərzində bunu dəfələrlə işlədiblər. Məsələn, xrom dərsini keçdik, deyirdik ki, 2, 3, 6 valentli olur. Hətta bunu uşaqlarla belə yadda saxlayırlar. Çoxlar 2 dəfə 3-üm 6, elə də yadda saxlayırdılar. Amma sıfırdan kimyanı öyrənənlər, bazası olmayan uşaqlar məcburdur ki, biraz əzbərlə özlərini, belə deyək də, baza yığsınlar. Amma məsələn, ilk kimya öyrənən şagirdə mən çox vaxt dəyişən valentlikləri əzbərlətmirəm. Sadəcə sabit valentlikləri əzbərləsələr kifayət edər. Bunu da necə yadda saxlayırıq? Məsələn, bu il belə deyək də, təzə kitablardan istifadə edən şagirdlərimiz var. 7-lərdir, 8-lər və bu il Allah qoysa görəcəklər 9-cu sinif şagirdlər. Onların valentlik teması yoxdur, amma onların iş dəftərlərində, aralarımızda var da elə şagirdlər, iş dəftərlərində, nə bilim, yaşlı rəhbərliyimin buraxdığı testlər var, sinif testlərində dəfələrlə valentliklə bağlı sual veriblər. Amma qəti şəkildə nəzəriyyədə yoxdur. Biz də onu uşağı necə yadda saxlayırıq? Deyirik ki, ay uşaqlar, siz dövrü qanundan keçdiniz, öyrəndiniz ki, məsələn, təzə çıxan kitablarda 18 dənə qrup var da, lityumdur, natriumdur, hidrogendir, rubidium, sezium, flyor. Yadınızdadsa 1A qrup elementləri idi. Elə yadda saxlayırıq ki, Aygül, 1A qrup elementləri bir valentli olur, berelium, magnezium, kalsium, stronsium, barium, əlavə olaraq sink düz 2B-dədir. Bax, berelium, magnezium, kalsium, stronsium, barium 2A-dır. Sink 2B-dir, amma oksigen də özünü gətirib bura salır. Bunu qabaqçı dərslərdə daha yaxşı öyrənəcəksiniz. Niyə bununla əlaqədardır? Bunlar olur 2 valentli, yaxşımı? Qrupla yadda saxlaya bilərsiniz. Bor, alüminium 3-cü qrup elementidir deyən olacaq Leyla necə? 3 valentli. Karbon isə 4-cü qrup elementidən 4 valentli olur, amma istisna halı var. Məsələn, bundan qabaq biz donor akseptor rabitəsini keçdik uşaqlar. Donor akseptor rabitəsində demişdik karbonda, belə deyək də, 3 xətt olduğuna görə, hətta dedik bu donor olan idi, ikisini bu verirdi, qalanları normal idi, mübadilə. Bu CO-da həm karbon, həm də oksigen neçə valentlidir uşaqlar? Deməli, istisna olaraq 3 valentlidir. Amma normalda karbonu biz həmişə 4 valentli görəcəyik. Məsələn, biz üzvü birləşmələr yazanda, görün burada kimin adını çəkirəm? Çiçək, eşidirsən məni? Yoxsa çiçək aşağı sinif olmalı idi ya da. Görüm kim var burada biraz. Dərya, neçənci sinifsən Dərya? Yuxarı 9-11 var aramızda. 9-11. Adınızı çəkin. Nərgizdən başqa. İkisi mənim. Sən kimsən? Fidan sənsən? Fidanla Nərgizdən başqa 10-11 var. Gülaydan başqa. Görün başqa uşaq var mı 10-11 aranızda? Mənim. Esra. Hə, qoy Esra, səndən danışaq. O uşaqların daim səsini eşitmişəm. Bax, Esra, məsələn, bir üzvü birləşmə yazıram, tutalım deyirəm. Belə bir üzvü birləşmə yazdım, burada bir 2 qat qoyuram. Deyirəm ki, bax, 11-sən yoxsa 10-san, Esra? 10. 10-a keçirsən, elə deyilmi? 10-a keçirsən. Bəli. Bax, bu il bəlkə keçmiş olarsan 9-un axırlarında üzvü birləşmələr haqqında, alkinlər bölməsi, alkatinlər keçəndə belə bir birləşmələr görmüş olarsan, 2 qat və 3 qatlı rabitəli birləşmələr. Burada hidrogenlərin sayını tapanda nə edirik? Deyirik ki, karbon 2 dənə xətti varsa neçə hidrogen çatışmır? İkisi çatışmır. Çünki biz nə dedik? Bax, bu qayda karbon dedik neçə valentli olur qızım? 4 valentli olur. 4-ə çatışmır. Bəli, ikinci karbonda bir hidrogen çatışmır. Çünki 3 dənə xətti var çevrəsində. Bir dənə hidrogen yazmalıyım ki, 4 olsun. Bəs bu karbon? Tamamdır müəllimə. Çatışmayanı yox.
Əlasından, bəli. Axırıncı karbona isə bir dənəsini yazırıq ki, 4-ün tamamlansın. Yəni, zaten siz karbonu əksərən uşağı 99% 10-11-in üzvü maddələrində görəsiniz də. Ona görə deyək ki, karbon 3 valentli olur. Amma aşağı siniflərdən, məsələn, H2CO3-də falan da karbon görürsünüz. Normalda biz karbon deyəndə ağlımıza 10-11-in üzvü birləşmələri gəlir. Ancaq tərkibində karbon görürsünüz. Belə deyil. Oradan yadda saxlaya bilərsiniz ki, karbon 4 valentli olur. Bir dənə istisna olaraq CO2 3 valentlidir. Uzun sözün qısası bunu əzbərləyirik. Əzbərləmə metodunu da bütün qruplarla yadda saxlaya bilərsiniz. Keçirəm dəyişkənə. Görək, məsələn, tutan deyirəm. Gülay çıxdı eləmi dərsdən? Gülay çıxsa Fidanı danışdıracam. Gülay. Müəllim. Buradasanmı? Hə. Yaxşı, onda bunu da sənlə danışaq, sonra Fidanı danışdıracam. Məsələn, Gülay, bax, xlora baxıram. Görsən, içində ən çox valentli imkanı olan bunlardır da, halogenlərə xlor, bron, flor, elə. Yazıb 1, 3, 5, 7. Amma bunların ağası var idi, flor başında duran. Floru amma biz hara gördük? Birinci qrupların içərisində özünü gətirib ortaya salır flor. Görək, niyə bunlar arasında fərq var? Gəl bir dənə ondan danışaq, yoldaşlarımız da eşitsin. Bir dənə ağ vərəq açın burada. Yəni, ağ vərəq açaq. Uşaqlar, baxın, florun sıra nömrəsi, uşaqlar, neçədir? 9, deyə Gülay. 9-u açıram, diqqətlə qulaq asın. 9-u açıram. Necə açıram? 1 eski. Keski. 2 eski. 2P neçə? 2P 5. 2P 5. Bunu açanda, bax, bizim işimiz axırıncı ilə də. Bu cüt 2P5-də də 3 xanadır. 1, 2, 3, 4, 5. Biri tək qalır. Bunun bəs boş dısı varmı? 2 dı deyilən bir şey ola bilər. 2 dı yox. Bunun, belə deyək də, həyəcanlanmaq üçün cütləri var, amma keçməyə otağı yoxdur. Otaq yoxdur. Net, aydındır. Amma yəni ona görə də bu rabitə yaradanda valentli imkanı sadəcə 1 götürür. Çünki bu başqa elementlə birləşəndə özünün o boşda qalan bir elektronu cütləşdirmək istəyir. Yəni başqa bir variantı yoxdur. Bir dənə tək elektronu olduğuna görə yalnızca bir valentli göstərə bilər. Amma keçirəm xlora. Xlora sıra nömrəsi neçə idi? Alt-adda olan elementlərin arasında, bəli. Fidan alt-adda olan elementlərin arasında 8 fərq olur da. 9 deyə 8 olur 17. Burada 17-ni atıram, olur 3 eski. 3P neçə? 5. 3P 5. Eləmi? Bəli, 5-dir. Aha, burada indi köməkləyək. Bu 3P5-də də deməli 3 dənə xanadır yenə. 1, 2, 3, 4, 5. Bunun da bir dənə təki var. Görsən ki, də. Bir dənə təki var. Bəli. Aygül diqqətlə qulaq as. Amma bunun 3 dısı da var. Çünki biz üçüncülərdə dı dedik. 3 dısı var. 3 dının da 5 dənə boş yeri var. 5 dənə otaq boşluq var. Otağı var artıq. Hə, otaqlar artı 3, 4, 5. Və burada həyəcanlanmaya baxın uşaqlar. Normalda bu, bax bu normal haldadır da. Normal halda bir dənə təki var. Bir dənə tək elektron yazıram. 1 valentli olur, bəli. Bir dəfə həyəcanlananda, bax ulduz qoyuram. Yəni bir dəfə həyəcanlanma deməkdir. Bunun biri gəlir, bura keçir. Eləmi Fidan? Ora keçəndə görə silməyə çalışacağam. Bunun biri təklənir, əlavə olaraq biri də bura gəldi də. Cütün biri gəldi bura. 3P4, 3D1. Aysa. Hal-hazırda uşaqlar fikir verirsinizmi? Biri burada təkdir. Qoy rəngi dəyişim, göy eləyək. Biri burada tək var, biri burada, biri burada. 3 dənə təkimiz var. Deməli 3 valentli də ola bilər. 3 dənə T hərfi yazılır. 3 tək, eləmi? Sonra yenə həyəcanlana bilər. Bəli, buradan bura gələ bilər. Onda mən bunun birini, silindi bir dəqiqə. Hə, sildim, gəldi, bura çəkdik. Bu zaman təklərimizi bir də sayıram. 1, 2, 3, 4, 5 dənə tək oldu. Olur, 5 dənə tək, yəni 5 valentli. Hətta bir dəfə də buradan gələ bilər. O zaman cəmi neçə dənə təkimiz olur? 7 dənə təkimiz olur, yəni 7 valentli ola bilər. Deməli, uşaqlar, florla florun birinin həyəcanlanıb, birinin həyəcanlana bilməməyinin səbəbi flor ikinci, Aygül buradasınız, diqqətlə qulaq as, ikinci dövr elementidir. Onun 2 dısı yoxdur, həyəcanlana bilmir, amma xlor üçüncü dövr elementidir, həyəcanlana bilir. Yaxşı, ona görə də ümumiyyətlə testləri işləmək üçün məcbursunuz siz sabitləri əzbərləyin. Bunu 9-cu sinifə, 10-cu sinifə çatdıqca hər bölməyə keçdikcə öyrənəcəksiniz. İndi keçirik bura. Bir dənə qızıl qayda, uşaqlar. Yəni burada düzdür, mən indi danışdığımı bəlkə Fidandır, Esraydı, Gülaydı və yaxud da bilmirəm, Nərgiz məlumatım var idi ya yox. Yəni 10-11-lər bilir, amma
dərindən yəni qavradılar. Amma aşağı sinif uşaqları bayaq dediklərimi qavramasa belə ən azından bunu yadda saxlasın. Aşağı sinif kimi qoşulubsa hamı. Fon elementləri, baxaq görək burada aşağılardan kim var? Xan. Xan, elə qəşəng adın var Xan sənin. Bax Xan, burada flördür, oksigen də azotdur. Bax bu üç element yerləşdikləri qrupun nömrəsinə uyğun valentlik göstərmir. Flör özü Xan 7-ci qrup elementidir. Oksigen 6-cı qrup elementidir. Azot amma 4-cü qrup elementidir. Elə deyilmi? Qrupları bu formadadır. Amma bunların göstərdiyi maksimum valentlik, flör dedik ki, cəmi cümlətar 1 valentli ola bilər. Oksigen uşaqlar 2 də ola bilərdi, 3 də ola bilərdi. Yəni ən çox 3 göstərdi də. Elə deyilmi Aygün? Amma azot, mən azota 4 yazdım. 5-ci qrup elementidir, düzdürürsən. 5-ci qrup elementidir, amma valentlik olaraq ən çox baxın azota nə yazıb? 3, 4 yazıb. Ən çox 4 ola bilər Aygün. Aydındır? Yəni fon elementləri burada bir cümlə var. Altına xətt çəkək. Deyir, bircə dəqiqə. Əsas bir dənə xətt çəkən baxın. Əsas yarımqrup elementlərinin ən böyük valentliyi onların bir qrupun nömrəsinə bərabərdir. Gördün Aygün, məsələn dedik lityum, natrium, kalium 1-ci qrup idi, 1 valentli, digərləri 2-ci qrup idi, 2 valentli. Bax, bor, alüminium 3 valentli, karbon 4 valentli. Məsələn, kükürdün özü 6-cı qrup elementi də ən böyük valentliyi qrupun nömrəsinə bərabərdir. Görürsənmi? Aydındır? Bəli. Amma əsas yarımqruplardan gedir də. Əsas yarımqruplarda ən böyük valentlik qrupun nömrəsinə bərabər olur. İstisna olaraq fon elementləri. Bu da onlarla əlaqədardır ki, onlar həyəcanlana bilmir. Yaxşı? Bu hissələri mütləq fikir verirsiniz. İndi mən istəyirəm ki, buradan bayaq bir qızımızın adını çəkdik. Dərya. Dərya, bir səsini çıxar görüm. Zəhra Həsənov. Hə, Zəhra səndən də soruşacağam. Bir dənə bu yoldaşımız. Dərya, sən bu ikinci tapşırığı denən, ikinci tapşırıq. Bax, bunu oxu görüm. Sabit valentli metaldır. Onu mu? Bəli, bəli. E variantı deyil. Aha, bax bir dənə söz deyim. Bunu işləmək üçün Birinci qrupu idi. Bəli, bax bu cədvəldən istifadə elə. Ümumiyyətlə burada bax sink metaldımı, qeyri-metaldımı? Tanıyırsanmı metalları, qeyri-metalları? O qədər də yox, seçə bilmirəm. Tamam. Sink metaldır, özü də ikinci, yəni belə 2 valentlidir. Hidrojen amma qeyri-metaldır. Yaxşı. Flör də qeyri-metaldır. Baxmayaraq ki, sabit idi, amma qeyri-metaldır. Metallarımız Ancaq C variantı ilə D metaldır. metal. Ay sağ ol. Amma səndən sabiti istəyir deyən. Görsən mis görsən hardaydı misi tapaq tez misi tap görüm. Bax görsən misin səydi 1 2 idi. Dəyişkəndir. Sonra dəmir verir. Dəmir görsən tap dəmiri tez 2 3 dəyişkəndir. 2 Amma bəli, amma sabit olan metal olan sinfin özüdür. Yaxşı A bəndə olacaq. İndi Zəhra Həsənoğlu bizə o birisi tapşırığı oxusun. Zəhra. Zəhra, əl qaldırmışdın bayaq. Hara getdi Zəhra? Bəli, müəllimə. Aha, sən bu bir tapşırıq. Aha, bəli, pardon. Birinci olan deyirsiniz də. Bəli, bəli. Mən burada birinci burada azotun ən yüksək valentliyi 4-dür. Əlasan. Ən yüksək valentliyi 4-dür. Qrup amma bayaq demişdin neçənci qrupdur? 5-ci qrupdur. Sonra Qrupu 5-ci qrupdur. Aha, 5-ci qrupdur. Sonra alüminiumun isə valentliyi isə 3-dür, qrupu da 3-dür. Əlasan. İndi gəl müqayisə aparaq. Deyir A ilə B bir-birinə bərabər, düzmü deyir? Burada birincidə deyir A ilə B bir-birinə bərabərdir. Burada səhv deyir. Səhvdir, aha. Sonra? İkincidə isə düz deyir. B A-dan böyükdür. Bəli, 2 doğrudur. Bu düzdür. 5 4-dən böyükdür. Sonra 3-də? Sonra üçüncüdə isə deyir C D-dən böyükdür. Burada səhvdir. Dördüncü düzdür. C ilə D bir-birinə bərabərdir. Yəni 2 ilə 4. Tamamilə doğrudur. Bəli, afərin sənə. Keçirik inşallah. Valentlikdən dedim də hansılara fikir verəcəksiniz. Gələn dəfə sual cavab edəcəm. Olmaz gələn dəfə ancaq sual cavab edək. Növbəti dərsimizdə testlər çoxlu işləyərik. Sual cavab edək, başdan sual cavab edəcəm. Yaxşı, rabitə başdan. Bunları da bir-bir sual cavab edəcəm. Fidan, məsələn, deyəcəm çoxlu 10-11-lərdən bunları da soruşacağım, dəyişənlər. Amma aşağı siniflərdən sadəcə sabitləri soruşsam kifayətdir.
Bir də uşaqlar valentlik ilə bağlı nələri bilməlisiniz? Burada qeyd eləməyib. Məsələn, yəqin ki, çoxunuz bilirsiniz. Tutalım yazıram S və O yazıram. Kimin adını çəkək? Görün burada. Xan. Xan, səsin gəlirdimi? Bayaq çağırdım adını, gəlmədi. Xan eşidirsən? Hə, buradasan. Bax, sualım sənin diqqətin burada olsun. Şükürdə deyirəm ki, xan 6 valentlidir. Özüm sənə vermişəm. Oksigen də 2 valentlidir. Deyirəm, səncə bunların ayaqları necə olacaq? Deyəsən ki, müəllim, çarpaz düşürlər. Bura düşəcək necə xan? 6. Buna da düşür necə? 2. Çarpaz düşür, sonra nə edirik? İxtisar edirik. Bu da ixtisar edəndən sonra nə qalacaq? 1 və 3. Yəni S, O, 3 formasında. Bax, bunu yadınızda saxlayın. Sonra bir də bunun tərsi ola bilər, uşaqlar. Tamam deyirəm, manqan verər, manqan xlor verər. Burada 2 yazar. Deyərəm ki, yaxşı, indi elementlərin valentliyi lazımdır. Bura məsələn deyək ki, 1 valentlidir. Manqanı tapmaq lazımdır. Nə edəcəksiniz Aygül? 1-i vurursan 2-yə neçə eləyir? 2. Ayağındakı 1-ə də bölürsən, cavab eləyir 2. Olur manqan 2. Yaxşı. Və yaxud da başqasını verirəm. Eşidirsən Aygül? Məsələn, nə verək? C, O, 2 yazırıq. Deyirsən ay müəllim, mən oksigeni əzbərə bilirəm ki, oksigen 2 valentlidir, elə deyilmi? Oksigen 2 valentlidir, ayağına da 2 verib. 2 dəfə 2 neçə eləyir? 4. Bunun ayağına 1-dir. Vurduğunu da bunun ayağına bölürsən. 4 valentlidir. Ay sağ ol, 4 valentlidir. Və yaxud da buna denən manqan yazıram. Bura 7 yazıram. Bura oksigen 2 yazıram. Onda necə olur? Yenə çarpaz düşür. Eləmi? Çarpaz düşür, 2 düşür. Burada ixtisar yoxdur artıq. Ay sağ ol, olduğu kimi qalır. Valentlik bu qədər. Keçirəm indi oksileşmə dərəcəsi. Mən sual verə bilərəm. Buyur Fidan. Görürəm. Mən SO3 maye idi, SO2 qaz. Bəli. SO3 mayedir, SO2 qazdır. Bir dənə də sual verə bilərəm. Buyur. Düzdür, dərslə bağlı deyil, amma yəni verirəm çünki məndə də qalmasın. İşlədiklərimin içərisində var idi. Bu SO3 bir də H2SO4 məhlullarda var idi. Orada SO3-ü maddə götürüb H2SO4-ü həlledici götürürük. Oleum da deyirsən? Bəli. Bəli qızım. SO3 orada əsas həll olan maddə SO3-dür. H2SO4 də həlledici kimi qəbul olunur. İşləmsən oleum məsələlərini? Sən də sağ ol. Bəli, işləmişəm. Əla. Amma oleum yaxşı olar ki, YouTube-dan çoxlu məsələ həllərinə bax, biraz qarışıq hissələrdir orada. Yandırırlar 11-ci, 4-cü qrupları. Yaxşı, YouTube-da çoxlu müəllimlərin tip-tip sualları var, onlara mütləq baxmalısan. Deməli, uşaqlar, baxırıq oksileşmə dərəcəsinə. Görək oksileşmə dərəcəsi nədir? Oksileşmə dərəcəsi testdə nəzəri olaraq düşür ki, sizcə valentliklə hər dəfə üst-üstə düşürmü? Fidan, səncə oksileşmə dərəcəsindən valentlik hər dəfə üst-üstə düşən anlayışdır, yoxsa yox? Məncə yox, müəllimə. Yox, çünki bəzən fərqliliklər yaranır. Üst-üstə tam düşmür. Düşə də bilər, amma çox vaxt düşməyə də bilər. Və nədir? Tərif olaraq bilməlisiniz ki, oksileşmə dərəcəsi hər bir atomun payına düşən şərti yükdür. Tərif olaraq bunu bilməlisiniz. Və bilməlisiniz ki, oksileşmə dərəcəsi mənfi ədəddə ola bilər, 0 da ola bilər, müsbət, hətta kəsr ədəddə ola bilər. Aydındır. Keçək oksileşmə dərəcəsi. Oksileşmə dərəcəsini səhv etmirəmsə, bu ilki 8-lərin də kitabında qeyd edilmişdi yetərincə, hə Aygül? Burada müəllimə qeyd edilmişdi. Uşaqlara bilən Aygül desən buradadır, dərs keçdiyim məktəbdə. Ona görə onun adını çəkirəm, digər 8-lər. Yəqin ki, sizin də müəlliminiz öyrədib oksileşmə dərəcəsini. Baxın uşaqlar, burada üst-üstə düşən məqamlar nədir? Litium, natrium, kalium, rubidium, sezium. Valentliyi 1 idi, oksileşmə dərəcəsi də metal olduğuna görə müsbətdir. Adi metalları biz müsbət dərəcədə görürük də. Bəli, qeyri-metalları mənfidə görürük. Orada cümlə var idi bizim. Əgər elə bil hansı ondan qabaqdaydısa, o mənfi olurdu. Ay sağ ol, deyəcəyik onları. Deməli, burada berilyum, maqnezium, kalsium, stronsium, barium, sting metaldılar. Dərəcə olaraq müsbət görəcəyik və qrupuna uyğun olaraq müsbət 2. Yəni 2 dənə elektronu verirlər. Alüminium müsbət 100. Florü də biz deyirik ki, elektromənfiliyi ən çox olan elementdir. Yəni o verməklə arası yoxdur, ancaq alır. Flor da sabit olaraq hər yerdə mənfi 1 olaraq görürük. Amma digər elementlərdə biraz müəmmalı məqamlar var. Buraları indi görək. Aşağılar yəqin ki, biraz çətin qavrayacaq. Yuxarılar da yaxşı təkrar eləməlidirlər. Digərləri nədir? Digər elementlərdə nə kimi problemlər var? Əvvəla baxırıq hidrogenə. Hidrogen uşaqlar, baxın, satqındır. Elə deyilmi Fidan? Həm birinci qrupda görürsünüz hidrogeni, həm də Gülay hansı qrupda görürsünüz hidrogeni? 7-də idi. 7-də. Bəli, həm də 7-də hidrogen görürsünüz. Bu nə ilə bağlıdır? Hidrogenə niyə satqın deyirik? Bax,
birinci qrupda olanlar əslində nələrdir? Bax, hidrogen, lityum, natrium metalları da. Elə deyilmi? 7-ci Bəli. qrupda olanlar Burada nədir? olanlar qeyri-metal Bəli, təsirsiz qaz. flor, yox, təsirsiz qaz yox, halogenlər, flor, xlor, brom, Hə, yəni güclü qeyri-metallardır, elə deyilmi? İndi uşaqlar, məsələn, hidrogen hər hansı bir metalla birləşir. Lityumdan hidrogeni birləşdirirəm. Bu zaman lityum axı bilirsiniz, fakt bilirsiniz ki, lityum metal verəcək. Bu verirsə 2P1. onlara ehtiyac yoxdur, Aygül. Bax, lityum bilirsən ki, metaldır, mütləq ki verəcək. Bu zaman hidrogen nə edir? Onun verdiyini udur, alır. Yəni metalların yanında hidrogen özünü nə kimi aparır? Güclü, qeyri-metal kimi aparır. Yaxşı. Qeyri-metal, bəli. Yəni metallarla birləşəndə, Fidan, metalla birləşəndə özünün 7-ci qrupda olan flor-xlora bənzədir. Sanki bu da güya alandır, aydındırmı? Başqa bir metalla birləşdirə bilərəm. Tutalım ki, kalsiumla birləşdirirəm, Gülay, elə deyilmi? Bu zaman deyirsən kalsium müsbət 2 olur. Hidrogen, yəni metalların yanı -1 olur. Özün nəyə oxşatdı? Nəyə oxşatdı? Halogenlər kimi. Güya bu da güclü qeyri-metaldır, çəkib ala bilir. İndi görün bura nə yazdı uşaqlar? Yazıb ki, hidrogen metallarla birləşmələrində və eyni zamanda silisium və borla birləşmələrində -1 olur. Qalan bütün hallarda müsbət 1 olur. Niyə silisium bor buradadır bilirsiniz? Bizim o cümləmiz var idi. O dəfə yəni sizə yazdırdım da Folsəniyə. Yadına gəlir? Qoy belə 3 nöqtə qoyum. Folsəniyyəcan Hüseynov bərk şillələdin. Hüseynov bərk şillələmək. Görürsən Hüseynov, yəni hidrogen bordan da silisiumdan da qabaqdır. Yəni borla silisiumla da əlaqəyə girəndə nə edəcək? Özünü belə güclü kimi aparır. Ona görə də yəni alan tərəf olur. Aydındır? Deməli yadda saxlayırsınız metallarla silisium və borla -1 olur. Qalan hallarda müsbət 1 dərəcə göstərir. Sonra keçirəm oksigenə. Oksigen də əksərən -2 dərəcə göstərir. İstisna hallar var. Bunu yuxarı sinif keçənlər bilir. Peroksid deyilən maddələr var, uşaqlar. Bunlar yalançı oksidlərdir, peroksidlər, elə deyilmi Fidan? Peroksidlərdə əzbərləməlisiniz -1 olur. Super oksidlər, yəni bunu yuxarı sinifə keçənlər biləcək. -2 olur, kəsrlə olur. Aha, O2 flor 2-də, yəni flor güclüdür axı, o oksigenlə deyir ki, bəri bax, ver elektronlarına bax. O2 flor 2 yazıram. Flor udursa, oksigen -1 olub nə yeyəcək, verəcək. Yəni burada özünü, bəli, müsbət 1 aparır. O flor 2-də yazıram, o, yazaq görək, o flor 2-də. Flor deyir, ver, bu da -1 olur, ikisini nə edir, verir, ayağı bir daxı. Elə deyilmi? O flor 2-də müsbət 2 olur. Yəni istisnalarını əzbərləyirsiniz, qalan hər yerdə nə olur? -2 olur. Əzbərləmək lazımdır. Nərgiz, eşidirsən məni? Bax, sən 10-cu sinifdən bunları bilməlisən mütləq. Şükürdə baxırsınız uşaqlar. Şükür, burada düz yazıb 2, 4, 6 falan olur. Onlara ehtiyac yoxdur. Birinci şükür metalların yanında özünə -1 aparır. Bax, bu yaddan çıxmasın. Aydındır. Metalların yanında özünü -1 aparır. Digərlərini tapmaq asandır. Tutalım deyirəm, natrium 2S verib, Gülay, eşidirsən? Natrium 2S. Deyirsən, ay müəllim, mən bilirəm ki, natrium müsbət 1 olursa, nəyim var? 2 dənə 2 dənə müsbətimiz var. Deməli, 2 dənə mənfi olmalıdır. Mən deyəsən, bayaq səhv dedim. Mən nə dedim? Kükürdə dedim, metalların yanında nə olur? -1. Yox, onu səhv dedim, uşaqlar, -1 olmur. Burada dəmir eskin görmüşəm, piritdə istisna olaraq -1-dir. Metalların yanında əksərən -2 olur, yaxşı? Əksərən -2 olur. Bu pirit istisna bir maddədir. Fidan, bəlkə yadında qalmış olar. Piritin belə bir şəkli var. Bax, belə bir şəkli var piritdə. Burada kükürdlə kükürdün, belə deyək, dostluğu görsəndir. Amma eyni elementlər arasında alış-veriş olmur. Aydındır? Ona görə də alış-veriş olmadığına görə bu görsən hər bir kükürd özü ayrılıqlı dəmirdən bir dənəsini qoparır, olur -1. İstisna olaraq piritdə -1-dir uşaqlar, yəni kükürd. Amma qalan əksər metalların yanında özünü nə aparacaq? -2 aparacaq. Bunları onsuz da tapmaq asandır. Yəni, tutalım deyirəm, hər hansı bir metalla yazıram, kalsium S yazıram. Deyirsən, ay müəllim, kalsium əzbər bilirəm ki, müsbət 2-dir. Girişdə vermişdi əzbər. Kalsium əzbər bilirəm ki, müsbət 2-dir. Onda ayaqları bir-bir olduğuna görə bu avtomatik olaraq -2 olur. Amma burada xüsusi maddələr var. Bunları da bilməlisiniz. Məsələn, hansı xüsusi maddələrdə? Tutalım ki, testlərdə sizi karbon disulfid çaşdırır. Ferrum S çaşdırır. Çünki bu ferrum S2 idi. Bu pirit istisna idi, bayaq girişdə dedim. Sonra fosforlu birləşmələri sizi çaşdıra bilər. Görəndə gözünüzü qorxutmayın. Əzbər bilin, HCS-in özündə də. Bax, HCS yazıram, uşaqlar. H neyinir? Qorxaq da kükürddən.
Elə deyilmi? Bu elektronu verir, ayağı 2-dir deyən. Bu da 2 nə olacaq? -2 olacaq da, bilirsiniz, çarpazdır da bunlar. Aydın, bax, bunlara fikir vermək lazımdır. Bildin fidan. Yaxşıca əzbərləyirsiniz, aşağı siniflərə sıxmayacağam. Çünki bunlara biraz çətin ola bilər. Siz isə yaxşı əzbərləməlisiniz. 9-dan 11. Sonra halogenlərə baxırıq. Halogen nədir? Flor, xlor, bromiyod, elə deyilmi? Flor bayaq biz nə dedik? Flor, baxın, burada girişdə yazmışdım ki, standart olaraq -1. Amma xlor, bromiyodda dəyişkən hallar ola bilər. Əksərən uşaqlar metalların yanında da özlərini -1 aparırlar. Tutalım yazıram, kalsium və flor yazıram. Elə deyilmi Aygün? Bax, dedim ki, bu kalsium əzbər bilirik, müsbət 2-dir. Flora dedim ki, metalların yanında -1 aparır. Çünki bunun bir dənəsinə tələbat, bir dənəsinə ehtiyacı var. Onda ayağına nə düşür? 2 düşür. Aydındır, çarpaz düşür də. Bir bunun ayağına düşür, 2 bunun ayağına düşür. Yəni, indi gəl xlorla yazaq. Flor olsa biz bilirik ki, -1-dir, əzbər bilirik. Gəl xlorla yazaq o birləşməni. Xlor yazıram. Fərqi yoxdur. Bax, bir dənə istəyirəm, təzədən yazım. Kalsium yazım, xlor yazım. Dedik, kalsium əzbər bilirik, müsbət 2-dir. Xlordakı, dedik, metalların yanında bir dənəsinə ehtiyacı var. Ondan sonra 3S2P5-i bir dənəsinə tələbatı var. Çarpaz buna 1 düşür, buna da 2 düşür. Aydındır. Metalların yanında əksərən -1 dərəcə göstərirlər. Burada görürsünüz, metallara nümunələr veriblər. Əlavə olaraq fidanı çaşdıra bilər, hardan çıxdı deyə bilər müəllim. Əzbərləməlisən, fidan xüsusi maddələr var ki, testdə səni çaşdıra bilər. Belə yerləri, məsələn, bayaq necə ki, ferromesi dedim əzbərlə, ferromesini əzbərlə, fosforlu birləşmələr, karbon disulfidlə. Bax, bunları əzbərlə ki, hansında nə dərəcə göstərir. Və bir də uşaqlar bilməlisiniz ki, bütün bəsit maddələrdə neçə olacaq Gülay? Bütün bəsit maddələrdə dərəcə həmişə 0 olur. Yaxşı, P4, S8, H2 falan hamısı bəsit halda olduqda 3, 0 olur. Bəs yaxşı, mürəkkəb maddə verəndə görək onu necə tapacaq? Bu çox asandır, diqqətiniz burada olsun. Aygül, diqqətlə qulaq as, bu insana lazım olacaq. Bax, məsələn, yazırlar, tutalım, H2SO4 verib uşaqlar, H2SO4.